İstehlakçıların hüquqlarının qorunması sayəsində səylərin artırılması qarşıda duran əsas vəzifələrdən birinə çevrilməlidir. Bu fikirlər Bərdə rayonunda İqtisadi İnkişaf Nazirliyinin təşkil etdiyi İstehlakçıların hüquqlarının qorunması, reallıqlar və perspektivlər mövzusunda keçirilən konfransda səsləndirilib. Ətraflı Qarabağ bölgəsindəki müxbirimizin hazırladığı süjetdir. Bərdə rayonunda İqtisadi İnkişaf Nazirliyinin təşkil etdiyi istehlakçı hüquqlarının qorunması, reallıqlar, perspektivlər mövzusunda konfrans keçirilib. Tədbirdə Səhiyyə və Kənd Təsərrüfatı Nazirliklərinin, Standartlaşdırma, Meteorologiya və Patent üzrə Dövlət Komitəsinin, Bərdə rayon icra hakimiyyətinin, ictimai təşkilatların nümayəndələri, o cümlədən 380-ə yaxın istehlakçı iştirak edib. Konfransda çıxış edənlər son illərdə ölkə iqtisadiyyatının davamlı inkişafından, əhalinin sosial rifahının güclənməsindən danışıblar. Qeyd edilib ki, ölkə iqtisadiyyatının bütün sahələrində inkişaf müşahidə olunur. Belə olan halda da istehlakçı hüquqlarının qorunması sahəsində səylərin artırılması qarşıda duran əsas vəzifələrdən birinə çevrilir. Həmçinin beynəlxalq təcrübənin öyrənilməsi, aidiyyatı dövlət orqanları, ictimai təşkilatlar, sahibkarlar və istehlakçılar arasında əlaqələrin genişləndirilməsi vacib adımlardandır. Elə bu baxımdan da anti-inhisar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidməti istehlak bazarında keyfiyyətsiz malların satışına ciddi nəzarət etməlidir. İstehlak bazarının keyfiyyətsiz mal və xidmətlərdən qorunmasında inzibati tədbirlərlə yanaşı maarifləndirilmə tədbirlərinin çox böyük əhəmiyyəti vardır. Bu baxımdan dövlət xidməti tərəfindən 2011-ci ildə deməli istehlakçı hüquqlarına dair 13 adda 150 min ədəd buklet, istehlakçıların hüquqlarının qorunmasında sahibkarların vəzifələrinə dair isə 4 adda 600 ədəd yaddaş kitabçaları çap edilərək istehlakçılara və sahibkarlara paylanılmış sosial reklam çaxlarının müxtəlif kanallarda yayınlanması təşkil olunmuşdur. Konfransda bildirilib ki, dövlət xidməti tərəfindən 2011-ci ilin yanvar-noyabr ayları ərzində keçirilən yoxlamalar zamanı mənşəyə məlum olmayan, saxlama müddəti ötən, etiketlənməsi, keyfiyyət və təhlükəsizlik göstəriciləri normativ tələblərə cavab verməyən 165.7 ton müxtəlif ərzaq məhsulları satışdan çıxarılaraq məhv edilib. Daşqın Güneyli, Ramin Ələsgərov, Şahin Qurbanzadə, LTV Bərdə.